Burun əməliyyatlarını edərkən çəkic iskənənin, çəkic zubilin istifadə olunması barəsində də pasiyentlər çox soruşurlar ki, siz necə edirsiniz? Və mən günümüzdə burun içərisində olan sümüklərin formalaşdırılması üçün istifadə etdiyim üsul bilavəsində ultrasonik cərrahiyə və yaxud da piezo cərrahiyə deyilən piezo üsulu ilə bu əməliyyatı edirəm. Yəni, orada o sümük şəkilləndirilməsini piezo vasitəsilə həyata keçirirəm. Təbii ki, bu sümük şəkilləndirilməsi məsələsində müxtəlif alətlər istifadə olunur. Çəkic iskənə və yaxud da ki, əl mişarları, testereləri deyilən üsullardan istifadə olunur. Mikromotor sistemlər istifadə olunur. Mən isə piezo istifadə edirəm. Piezo istifadə etməkdə də əsas məqsədim odur ki, burunu şəkilləndirmək üçün piezonun istifadəsində sümüklərə çəkic iskənə ilə işləməyə ehtiyac olmur və bu cihaz bilavəsdə sümüklərə həssas olduğundan, yəni sümükləri rahat bir şəkildə kəsdiyindən, yumuşaq toxumalara heç bir təsir etmədiyindən, əməliyyatdan sonra göyərmələr, qaralmalar, şişkinlər yox deyiləcək qədər az olur.